Sentyabrın 11-də Ali Məhkəmədə hakim İlham Cəfərovun sədrliyi ilə Xural qəzetinin həbsdə olan baş redaktoru Əvəz Zeynalın işi üzrə Bakı Apellyasiya Məhkəməsinin 13 May 2013-cü il tarixdə çıxardığı qərardan verilən kassasiya şikayətinə əsasən məhkəmə keçirilib. Prosesdə Əvəz Zeynalının özü və vəkili Elçin Sadıqov iştirak ediblər. Əvəz Zeynalı zala gətirildikdən sonra ayaq üstə dayanaraq əyləşməkdən imtina edib. Hakim İlham Cəfərov ona oturmasını əmr edərək Zeynalının etirazına baxmayaraq ona dəfələrlə məhkum deyə müraciət edib. Bu ifadə Əvəz Zeynalının və zalda əyləşən ailə üzvlərinin narazılığına səbəb olub. Zeynallı ve onun vəkili belə olduğu halda zalda əyləşməkdən imtina etdiklərini bildiriblər. Hakim İlham Cəfərov Zeynallıya qərarı onun iştirakı olmadan verəcəyini bildirib. Prosesin ilk vaxtlarından anlaşılmazlıq yarandı və hakimin sərt reaksiyasına Əvəz Zeynallı etiraz etdi. Və buna görə Əvəz Zeynallının məhkəmədən çıxardılar və onun iştirakı olmadan baxdılar. Bakı Apellyasiya Məhkəməsinin 13 May 2013-cü tarixli qərarı dəyişdirilmədən saxlanıldı. Nə bizim kassasiya şikayətimiz, nə də Bakı Şəhər Vergilər Departamenti kassasiya şikayəti təmin olunur. Yəni, buradan da artıq Avropa Məhkəməsinə bir şikayət edilir. Xatırladaq ki, Əvəz Zeynalı 2011-ci ilin oktyabr ayında Milli Məclisin sabiq deputatı Gülər Əhmədovanın şikayəti ilə həbs edilib. Korrupsiyaya qarşı mübarizə idarəsində baş redaktor barəsində Cinayət Məcəlləsinin 211.3.3 küllü miqdarda rüşvət alma və 311.3.4 hədə-qorxu tətbiq olunmaqla rüşvət alma maddələri ilə cinayət işi başlanmış, daha sonra isə ona qarşı Cinayət Məcəlləsinin 206-cı məhkəmə qərarlarını icra etməmə və 213.1 vergidən yayınma maddələri ilə ittiham irəli sürülmüşdü. Jurnalist 9 il müddətinə azadlıqdan məhrum olunub.